Brilliant kaşlı kadın üzükleri. Kadın parçası biçilen gelinə getirilmiş hediyeleri şenlik əhlinə göstərən tamada arvatlar sayağı ucadan qışqırırdı. 62 ədəd. Onlardan bir qaşlısı 14 ədəd. Hər biri 7 karat. 7 qaşlısı, 18 qaşlısı. Generalın qarşısında reveransla diz çökən qızların məcməyinə durduğu yüksəklikdən gözücü baxmaqla da brilliantı, fiyanitdən, yaqutu, süleymandaşından, süni zümrüdü, təbii zümrüddən son dərəcə asanlıqla və səhvsiz seçən qadın hərdən generalın diqqətini say və karat rəqəmləri ilə yormamaq üçün bərbəzək əşyalarının poetikasından da o cür asan rəvanlıqla danışırdı və yalnız general başının işarəsi ilə kifayətdir deyəndə qadın susub növbəti məcməyinin yaxınlaşmasını gözləyirdi. Boyunbağlarla dolu və növbəti məcməyini gətirmiş növbəti qadın lüt bədənini tül pərdə parçası ilə örtmüşdü. Ancaq çadranın altında qadının bir-birinə qətiyyən yaxınlaşmaq istəməyən kiçik giləri döşlərinin arasından sızan tər şırnağının onun dərinə oturmuş göbəyini necə islatdığı və o, tapılması yalnız barmaqla mümkün olan dar çökəkdən tərin, üzü aşağı artıq bir yox, bir neçə işartı cızığı ilə getdiyi də generalın usta gözündən yayınmadı. Qadın boyunbağları. Səsi dəyişməyən qadın bir nəfəsə yazılmış magnitofon lenti kimi texniki fasilələrdən sonra səsləndi və davam etmək istəyəndə general onun sözünü kəsdi. Sən elə dedin ki, güya kişi boyunbağısı da olur. General əl atıb məcməkdəki daşqaşlı boyunbağlardan birini götürdü, qızılın gizli sehri kimi görünməz bir təbəssümlə ona baxmağa başladı. Mən, əlbəttə, bu müasir modabaz oğlan uşaqlarını nəzərdə tutmuram. Boyunbağı bəzək əşyalarının axsaqqalı sayılır. İftidai insanlar hələ neolit dövründə daşdan, sümüydən, balıq qulağından, bəzi hindi tayfaları isə hətta 19-cu əsrədək qurudulmuş insan barmaqlarından da boyunbağı hazırlayırdılar. General dinməzcə boyunbağıya baxmağında davam edirdi. Deməli, qadın da susmamalı idi. Metalın tapılması əmək alətlərini dəyişdiyi kimi bəzək əşyalarını da dəyişdi. Tunç dövründən başlayaraq boyunbağı daşları bilavasitə metal üzərinə düzüldü. Onların təyinatı və estetik görkəmi sürətlə təkmilləşməyə doğru getdi. Qəribədir ki, ölkəmizin ərazisində tapılmış ən qədim boyunbağının təqribən 2500 yaşı var və onun əsas komponentləri arpa dənəsi şəklindədir. Bu, o deməkdir ki, qədim insanlar metaldan əvvəl də adi arpa dənələrindən özlərinə boyunbağı düzəltməyə ərinmirlərmiş. Ancaq bunlar arpa dənələri deyil. General ovcundakı boyunbağını qadının qarşısında tutdu və əlinin əsdiyi yadına düşəndə dərhal onu iki barmağının ucuna keçirib qadına verdi. Onlar çox qiymətli daşılardı. Özək şübhəsiz qızıldı. Əyyarı 450-dən yuxarı. Qadın boyunbağını alan kimi akulyarı gözünə taxaraq dedi. O ki qaldı üstündəki daşlara, bildiyimiz kimi kimyəvi və mineraloji tərkibə görə daşlar iki qrupa bölünür. Qiymətli daşlar və məmulat daşları. Bu iki qrupun da hər biri Fersman və Bauer təsnifatına görə üç sinifə ayrılır. Buradakı daşlar birinci qiymətli daşlar, qrupunun ikinci sinifinə daxil olan çəhrayı, turmalin və topazdır. Adətən böyük ustalar qızılda daşların sinifini yalnız brilliantlarla qarışdırırlar. İzahdan razı qalan general astaca başını tərpədərək gülümsündü və boyunbağını geri alıb dedi. Brilliant birinci qrup qan kimidir də, hansı qrupa vursan gedir. Tamamilə doğru buyurursunuz. Yaxşı, bu gözəllikdə daşlar sənin dediyin kimi ikinci sinifə daxildirsə, onda gör birinci sinifə daxil olanlar nə qədər gözəldir. Hə? General boyunbağını məcməyiyə qoyub, tər şırnağının çox-çox yuxarısında dünyanın ən gözəl boyunbağısını yerləşdirməyə qadir olan bomboş sinə düzəngahına baxdı və hiss olunacaq dərəcədə daşqaşa marağının azaldığını duydu. O, cənab general, qadın üzünün buz görkəmini və səsinin gümüş kimi soyuq cingiltisini dəyişmədən yalnız quruca sözlərlə öz heyranlığını ifadə eləməyə çalışdı.
Mən birinci sinifə aid daşların yarattığı gözəllik mücəssəməsini sizə göstərmək üçün lap axıra saxlamışdım. Orada almaz da var, zümrüt də, göy yaqut da. Zalim oğlu paşa, hətta Evklazla mirvarini də orada bir-birinə uyuşdura bilib. Bu yerdə qadının başını azacıq qaldırmaqla verdiyi çox incə işarədən sonra generalın qarşısına gələn yeni məcməkdə yalnız bir boyunbağdan ibarət böyük sənət əsəri peyda oldu. General dizlərindən qoparmadığı əllərini unudaraq, qəddini əyib, barmaqların ucunda yüngülcə titriyən məcməyə diqqətlə baxırdı. Həmin diqqətlə general bütün ömrü boyu oxuyub imza qoyduğu rəsmi sənədlərə baxmışdı. Həmin diqqətlə o bütün ömrü boyu ən müxtəlif və ən ağla gəlməz mənbələrdən, idarələrdən gələn məxfi raportları oxumuşdu. Ancaq dörd silsilədən ibarət Şam gecələri adlanan boyunbağının bircə hərfini də oxumağa generalın gücü çatmırdı. Qadın generalın bu aylı ulduzlu, çıraqlı, qaranlıqlı qədim gecə içində tam azı bitməsini gözləyəndən sonra bələdçi qətiyyəti ilə onun qolundan tutdu. Burada, cənab general, birinci qrupun birinci sinifinin ən məşhur nümayəndələri toplanıb. Almazın hətta pis aşılanmış formalarından da istifadə olunub. Silsilənin ən aşağı sırası Aleksandrit və Xrizoberildir. Orada zümrüdün həm formaca dəyişməsi, həm də kütləcə tam kiçildilməsi təsadüfi deyil. Aleksandrit hansıdır? Gecənin qaranlığından hələ də çıxa bilməyən general hara getdiyinin fərqinə varmadan dilləndi. O, sarımtıl bozdaşlar? Bəli, qadın davam etdi. O axırıncı silsilə, müasir dillə desək, dekoltun altında qalmalıdır. Yəni, baxan gözün kəşfinin permanent davamlılığının təmin olunması üçün, bilmirəm, izah edə bildinmi? Aydındır, general dedi. Onu hər baxan göz görməməlidir. General başını qaldırıb qadının gözlərinə baxdı və yalnız burada aydın oldu ki, qadın heç kim yox, məhz qara göz oladı. Yəqin, çox bahalı boyunbağıdır bu. General o gözlərə baxa-baxa davam elədi. Bunu sırıqlının içində necə saxlayıb bu? Çox bahalıdır, qadın dedi. Ancaq əsas məsələlərdən biri də budur ki, bu boyunbağı böyük sultan zərgərlik məktəbinin məhsuludur. Mən belə başa düşürəm ki, bunun sırğaları, üzükləri, hətta qolbağları da olmalıdır. General nəhayət qayğılı təbəssümdən Şam gecəsini tərk eləyərək dedi. Təəssüf ki, sırıqlının içindən onlar tapılmayıb. Bu ustanın sırğalarda zümrüdü necə oynatdığını indi heç təsəvvür eləmək də mümkün deyil. Onu biz yoxlayarıq. General qurumuş nazik dodaqlarını dilinin ucu ilə yalayaraq, çox mənalı eyhamla dedi və nümayişkəranı aşkarlıqla gözünü qıyıb salonun uzaq nöqtələrindən birinə diqqətlə baxdı. Sonra Fəxri Qaravulun mismar düzümü fonunda yenə də məcməylərdə qaşlı, qaşsız qolbağlar, sırğalar, sancaqlar, həmayillər, zəncirlər, saatlar, sikkələr gəlib generalın gözü qarşısından keçirdi. Stolun arxasında yenə də gözü linzalı zərgərlər dinməzcə işləyirdi. Tərəzilər, mikroskoplar parıldaşırdı və yenə də müğənni öz səsinin və sifətinin kədərini birinci lojiya tuşlayıb Leylanın ariyasını asta-asta oxuyurdu. Bütün bu mərasim müasir reallıqdan çox-çox uzaqlarda, tarixin tül pərdəsi altında baş vermiş kimi, davam etdikcə generalı da öz ardınca ora, gah Bağdada, gah Təbrizə, gah Səmərqəndə, gah da heç tanış olmayan, uçsuz-bucaqsız, qaysı-qıpcaq çöllərinə dartıb aparırdı. Orada general şəxsən Əmir Teymurun özü ilə görüşürdü və indi məcməydə qarşısına ayrıca gətirilmiş iki qədim sikkədə general həmin görüşün bütün təfsilatını xatırlamağa çalışırdı. Əmir Teymur Bağdadı ikinci dəfə fəth edəndən sonra nəvəsi Pirəməri Farsa, onun əmisi oğlu İskəndəri isə İsfahana vali təyin elədi. 9 il sonra İskəndər Pirəməri devirib, Farsın böyük bir hissəsində öz əlinə keçirdi. Onda Ərdəbildən 100 atlı süvari dəstəsi ilə Ərzincana gedəndə generalın qıpqırmızı ipək qurşağının altında tərdən nəmlənmiş kisə Pirbudax xanın Mahmudabad
zərbxanasında təzəcə kəstirdiyi qızıl sikkələrlə dolu idi və dağ aşırımında yola bələdçilik eləyən erməni qatırçıya general həmin sikkələrdən iki dənəsini verdi. Ah, Ərzincan əmiri, məşhur cahan Qara Yusif, Əmir Teymurun güvənç qalası, Qara Osman səni necə aldadıb öldürdü? İndi həmin təngələrdimi məcməkdə onun qarşısına gətirilən? Üzündə yazılmışdı. Əs-Sultan, Əl-Əzəm, Pirbudaq xan, Allah Yusif Noyonun hakimiyyətini uzun eləsin. Beş görşəli haşiyənin içinə Kufi xətti ilə Mahmudabad həkk olunmuşdu. Əlbəttə, 816-cı ildə hələ Pir Ömər devrilib Xorasana qaçmamışdan əvvəl Pirbudaq xanın kəstirdiyi pulları idi. Arxasında isə üç mərtəbə xətlə belə yazılmalı idi. La ilahə illəllah, Mühəmmədən Rəsulallah. Elədir ki, var. Qıraq xaşiyə dairəsi boyu yenə də Əbu Bəkir, Ömər, Osman, Əli. Çəksi 5 qramdan artıq olmazdı. Getmə ora. Musiqiçilərə heyva gülü çaldırmağa çalışan oğlan onun qolundan yapışıb ardınca qaranlıqdan çıxa-çıxa yalvarırdı və qaranlıqdan çıxdıqca onun məşhur ah köynəli müğənni olduğu açıq-aşkar görünürdü. Sənin paltarlarını mən o vaxt aparıb evinizə verdim. Tanıyan kimi o müğənniyə dedi. Ancaq müğənninin onun qolundan sarmaşıb buraxmaq istəməməsinin səbəbini başa düşə bilmədi. O dartındı, violonçelistin püpiterini vurub aşırdı və çox asanlıqla dirijorun yanından səhniyə çıxdı. Musiqi dayanmışdı. Leyla da oxumurdu. Ancaq Leyla rübəndə açılmış kör adam kimi gözlərini dənizdən çəkmədən sifətinin bulanıq kədəri ilə yerindəcə qurmuşdu. Nadiri gözləyirdi. O bayaqdan bərk-bərk sıxdığı ovcunu açıb, orada tərləmiş Nikolayın sarı, saqqallı profilini göstərəndə, qız heç nə olmamış kimi yumşaqca gülümsünüb. Apar ver, pışıldadı və xatırladı ki, 100 ildən artıqdı, Leyla ömründə birinci dəfə sevinmək istəyir. Leyla Nadirin əlindən tutub yedir, ancaq bu visala görə odda yanmağa razı olmuş zürgənin ahnaləsi, onları alovun haləsindən çıxmağa qoymur. O səhnədən enib ikicə addım atmışdı ki, birdən dayandı. Yadına düşdü ki, bu sonuncu sikkəni Mürşüdün anası üçün saxlayıb və onu kimsəyə vermək olmaz. Yoxsa Mürşüd ölər. Amma artıq gec idi. Ona hamı, general da, onun böyründə dayanmış ağ xalatlı qadın da, bütün fəxri qaravul, bütün stolların arxasında oturmuş zərgərlər, hətta cərrahiyyə stolunun üstündə gözü açıq, sağ-salamat uzanmış cəbi də görmüşdü. Generalın taxtına doğru bundan sonra bir addımda atmayacağı şübhəsizdi. O artıq zalın uzaq küncündən özünə doğru, sanki qatı cinayətkarın üstünə son dərəcə ciddi, ehtiyatkar əzimdən gələn polis dəstəsi ilə necə davranacağını, daha doğrusu, sikkəni onlara zorun hansı həddinə qədər verməyəcəyini fikirləşdi və qaçmağın da mənasızlığını başa düşəndən sonra yerdə qalan yeganə yolu, ərbəyəxə vuruşmaq yolunu seçdi. Sıxılmış, tərli yumruğu divara dəyib əzilmişdi. Yumruğu altdan boya-boy qabıq qoymuş, boyalı divara dəyib əzilmişdi və ona elə gəlirdi ki, gözlərini açıb otaqda, pəncərə arxasında günəşin həmişəki göz qamaşdırıcı işığını, yeri göyü qarşılayan qəddar alovunu görsə, əlinin ağrısına bütün bədəninin başının sızıltısı da əlavə olunacaq, o yenə də yarı yuxulluğun, yarı oyaqlığın saatlərlə uzanan mitil əzginliyi altında nə edəcəyinin cəllad kimi başının üstünü kəstirmiş növbəti gündən necə yaxa qutaracağını müəyyənləşdirməyin əzab dəyirmanına yuvarlanacaq. Ancaq çöldə də, dəhlizdə də sakitliydi. Qumrular, proqramda elə yazıldığına görə sübh konserti verən radioda Şirvan aşıqları kimi öz havacatlarına yeni bircə not da əlavə etmədən oxuyurdular və onların səsinə qulaq verəndə təzəcə açılmış sabahın prokat dəzgahından qıpqırmızı metal axını kimi sonsuzluqla millənib çıxan günün xəyalı uzunluğu da artırdı. Xüsus çəksi də ağırlaşırdı. Yaxşı oxuyur, intihası hər oxuyanda şoğərib dimdiyindən bircə manatda pulsala, lap qiyamət olar.
qumruların sübh oxumasının çatışmayan cəhətini nə vaxtsa 15 il əvvəl baş rejissorun köhnə bağımda təzə ev tikən inşaatçı fəhlələrdən biri belə qiymətləndirmişdi. Onun isə palçıq qarışdırmaqdan əlləri qabar bağlamışdı, baş parmağı suluq atmışdı və qumruların dimdiyindən yellənə-yellənə aşağı şam qozalarının və haçalı yarpaq iynələrinin üstünə düşən sarımtıl manatları yığmaq üçün xəyaləndə olsa nə lapatka sapının yoğunluğu qədərincə qurumuş barmaqlarını açmağa, nə də qəddini əyməyə halı qalmamışdı. Qumruların bugünkü adda-budda oxumağından da günün ulduzuna keçirməyə sap hörə bilməyəndən sonra, o divara dəymiş yumruğunun ağrısını biraz əvvəl gördüklərinin sərinliyi içinə soxmağa çalışdı və bu yerdə ikinci dəfə ayılmalı oldu. Uşaq getmişdi, qalan hər şey, o cümlədən qızıl yığılmış yaşıl vedrədə yerində idi. Daşsifət bina dənizlə şəhərin arasında darıxdırıcı səhra parçası qədər lüt və çatlı meydanın başı üstündə yaddaşı körlanmış qoca dülgərin səhvən düzəltdiyi dəbdəbəli sabun yeşiyi kimi durmuşdu. Əslində, dörd tərəfin dördündən də baxanda, görünən sütunlu, eyvanlı, külafirəngli fasadı binanın sifəti saymaq olardı və bu mənada onu Ali Məmurlar Ordusunun gündə 8 saat gizləndiyi çox mərtəbəli daş yuvanı məmləkətin müasir siyasət adamlarına yarım əsr əvvəl idman əsrlərinin əli ilə qoyulmuş heykəl də saymaq olardı. Hansı tərəfindən baxırsan, bax, sifətdir və yəqin deyilən həmin mənada ölkə həyatının ən yeni dönəmlərinin məhz bu binanın qarşısındakı aerodrom boyda bomboz asfalt düzəndən başlaması da təsadüfi deyildi. Yaşıllıq yalnız iki tərəfdən binanın ən aşağı pəncərə sıralarını, günəşin nisbətən az qaraltdığı divarlarını dəniz duzlu dili ilə beton badı yalayan kimi yalayırdı və adamlar bu binaya da, barsız ağacların kölgəsinə də eynən həmin dənizin uzaq sahillərinə çimməyə getdikləri tək, başqa yerlərin bürküsü və istisi onların nəfəsini kəsəndə üst tutmağa məcbur olurdular. Artıq məlum olduğu kimi, məhz bu binada Muzub yerləşirdi. Məhz bu binanın məşhur zirzəmisində Muzubun məşhur orkestrləri dünya musiqi sənətinin incilərini 5-ci mərtəbədəki kabinetlərdən aşağı sallanan rəngbərəng saplara düzüb millətin boynundan asırdılar. Amma musiqi yox idi. O hətta əlini qalındığı məlum olmayan buz kimi divarın yanağına qoyub, orada kiminsə, hansısa qələbəsindən yadigar qalmış musiqi zərrəsi axtardı. Divarda toz basmış dəmir qapı tağları kimi sustu. Hanı bəs? Hanı dünyanı öz musiqisi ilə dağıtdıqlarını burdan elan eləyib badə qaldıranlar? O divardan, qıfıllı qapıdan, sonra içindən hörümçək toru sallanan, kirasin qoxulu, yarı qaranlıq zirzəmi inişindən soruşdu. O yuxarı qalxdı. Elə belə, Muzubun dəhlizi boyu gedə-gedə, ötən illərin unudulmuş ağrılarını bir də yaşamaq üçün o qapılara, divarlara baxmaq da kifayət idi. Yalnız adamları, xüsusilə orada yəqin ki, indinin özündə də bəh-bəhlə işə düzəlmiş təzə adamları görməmək şərti ilə. Adamlar adama həmişə kömək eləmirlər. Adamlar adama hərdən nələrsə eləmək də, hətta öz keçmişini istədiyin kimi xatırlamağa da mani olurlar. Vaxtı ilə 20-dən artıq tumarlı qoca kişinin şəkili asılan yerdə cəmi bircə dənə naturalist rəssam tərəfindən başdan soğuduğu kobud cizgilərlə xeyli cavanlaşdırılmış rəngli portret qupquru ifadəsi sifəti ilə durmuşdu və yəqin bu siyasi bucağın keçmişini bilən adamlara indinin özündə də elə gəlirdi ki, həmin qoca kişilər portretin arxasındaca müvəqqəti olaraq gizlənib durublar. Məqam gözləyirlər ki, yenidən üzə çıxsınlar. Portretin altına Vahid adlı şəxs, misdən düzəldilmiş, bütün növ köhnə musiqi alətlərini və samavarları almaq istədiyi haqda öz elanını yazıb yapışdırmışdı və portret rəssamın obyektivinə dirədiyi. Sərt, iti baxışları ilə, deyəsən ilin günün bu vaxtlarında Vahidin yararsız işlə məşğul olmasını məzəmmət eləyirdi. Salam mələküm! O portretə dedi, sonra da gülümsünü əlavə elədi.
makyajını da yaman çox eləyiblər. Portret neçə il bundan əvvəl Muzub rəisinin kabinetdəkindən artıq ona heç nə demədi. Buradaca, tamamilə gözlənilmədən, eyni ilə o vaxt olduğu kimi, liftdən çıxan və cavanlaşdırılmış portretdən fərqli hiss olunacaq dərəcədə yaşlaşmış Əzizov peyda oldu və o başa düşdü ki, qış ağacları kimi qüssəli və çılpaq dəhliz boyu keçmişə açılan səfər də elə bununla qutardı. Va! Əzizov əlində fikirli dəsmalından alnını silə-silə dedi. Ala, xeyr ola! Əzizovla danışmaq, hətta musiqi haqqında da danışmaq heç zaman maraqlı olmamışdı. Nə vaxtsa Əzizovun baxışlarında qəribə bir musiqi qüssəsi vardı və indi ona elə gəldi ki, yerini eyni dərəcədə qəribə, soyuq və yad parıltıya vermiş həmin müqəddəs qüssə Əzizovun gözlərində sadəcə kirayənişin yaşayırmış. Zirzəmi niyə işləmir Əzizov? O sanki soruşmağa başqa şey tapmayıb dedi. Rəhmətliyin oğlu, sən də nə qoyub nə axtarırsan? Hamı qurşanıb biznesə. Paqalovna, mən də zibilə düşmüşəm. Alçağın biri 6000 dollar atıb. Bu saat mənə biraz alüminium lazımdı. Əzizov şəhadət barmağını xulqumunun üstünə qoyub sızıldadı. Bax, belə. Bir də 20-lik yoluçka, armatur. Evrostandart. Yoxundu. O, keçmiş tələbə yoldaşının yeni üzünə baxa-baxa gözləri ilə gülümsündü. Alüminium yoxdur, Əzizov, dedi. Armatur da yoxdur. Qızıl var. Onluq Nikolay qızılı. Cibindən çıxardığı sikkəni Əzizovun debitor borcundan dolu bank hesabı kimi qırmızı ovcuna qoydu və əlavə elədi. Aparıb sandığa basma. Xərclə getsin. Mən həmişə demişəm ki, sən kiş adamsan. Əzizov sikkiyə yox, qızıl kimi bərq vura-vura onun üzünə baxıb dedi. Kişi! Kişi! O ağzına əyərək mızıldandı. Kişi! Musiqiçi olmur. Kişilik başqa sənətdir. Mən biznesi nəzərdə tuturam. Əzizov tələsik dedi. Sən də yəqin Vahid Əbilov kimi qiymətli metalla məşğulsan, hə? Aha. O təsdiqləyib, tələbə yoldaşından ayrılandan sonra pillələri qalxa-qalxa uzaq şəhəri, imperator eyvanını, fin körfəzini xatırladı. Tam sakitlik idi. Zurna o sularda daha çarpanaq vura-vura haray çəkmirdi. Ah, dünyada nə gözəl arzular olurmuş ilahi. Muzub dəhlizindən fərqli olaraq, 3 mərtəbə yuxarıda Qaragözovanın dəhlizi özünə oxşuyurdu. Sakit, sərindi. Divarlarda qapıların 2 qat sayı qədər kenketlər yanırdı. Ara sıra görünən qaçqınlar dəhliz boyu aerodrom zolağı kimi uzanan tərtəmiz qırmızı xalçanın üstü ilə yox, qulaqlarda örtülməmiş 2 qarışlıq parket cığırlarının üstü ilə pıçıldaşa-pıçıldaşa yeriyirdilər. Bütün bu bərbəzəyinə, rahatlığına baxmayaraq, qüssəli idarə idi. Qaragözovanın qaçqın və köçkünlərlə, şəhid ailələri və müharibə əlilləri ilə, miqrasiya və yeni məskunlaşma ilə məşğul olan idarəsi, o baş tərəfindən dəhliz tavanına solğun gündüz işığının işartısını salan hündür, 2 tağlı qapıların önündən, asta addımlarla keçə-keçə bu yumuşaq yolun uzanmasını istəyirdi. Çünki fikri yayınmırdı, qətiyyən öləzimirdi, yolunu azmırdı. Fikrində o eyni rəngli divar və standart qapıların arası ilə yox, 2 ağac sırasının arası ilə gedirdi. Elə bil yol bomboşdu, ancaq nədənsə geri dönmək haqqında düşünmək mümkün deyildi. Ağacların körpəsi, qocası, yaşılı, qurumuşu vardı, barlısı, barsızı vardı və onların arası ilə gedə-gedə o bütün həyatını axıra qədər yaşamalı idi. Ağacların arasında hər iki tərəfdən adamlar sonsuz meşə qədərində sıx və tərpənməz dayanmışdı. Hərdən o yoldan çıxıb ağacların həndəvərində fırlansa da, dayansa da, ayaqüstü dincəlsə də nə otura bilirdi, nə adamlara qarışıb itə bilirdi, nə də uzun müddətə nədən ötürü səlləngiyə bilirdi. Elə bil adamlara da, ağaclara da, həmin dar yolun özünə də onun yalnız və yalnız hərəkəti, yeriməsi, həm də sanki hamıya məlum olan, eyni zamanda hansısa gizli və çox sadə bir məna ilə dolu hərəkəti lazım idi.
O bütün bunları nə vaxtsa yuxuda mı gördüyünü, yoxsa həqiqətən düşünüb, xəyalən yaratdığı bir mənzərə mi olduğunu yəqinləşdirmək üçün dəhlizin o başında dönüb Qaragözovanın apartamentinə doğru getmədi. Keçdiyi yolu dəhliz boyu bir də geri addımladı və dərhal da başa düşdü ki, keçilmiş yolu geri qayıtmaq tamam dadsız və mənasız imiş. Fikirləşdi ki, indi barmağından sallana-sallana, hər an öz ağırlığını daha inadla diktə eləyən, ara bir boğuq cingiltisi ilə ona yalnız narahatlıq gətirən bu qızılların cəbi tək əbədi əsrinə çevrilmək nə qədər asan bir işdir. Nəhayət, nahar fasiləsi bitdi və Qaragözova salamlaşmadan belə ona arxasınca gəlməyi dəhlizdə başı ilə işarə edib, geniş qəbul otağından kabinetə keçdi və onun içəri buraxılmayacağını dəqiq bilən Qaragözovanın katibələrə də heç nə demədən qapı arxasında yox olmasında da onların keçmiş münasibətlərinə aid nəsə qəribə bir his vardı və sanki bu illər ərzində həmin münasibətlərin incəliklərini özü üçün həll eləyə bilməyən Qaragözova son anda hansı saniyələr ərzindəsə onu özü üçün həll etməyə çalışacaqdı. O, katibənin üzünə baxdı. Katibə də bir göz qırpımlıq rentgen şüası ilə onu salamlayıb soruşdu. Sizə nə lazımdır? Aydın idi ki, bir stəkan su yaxud adicə bir arayış istədiyində desə, qız ona dəhlizdəki qapılardan hansınasa müraciət eləməyi məsləhət görəcək. Ancaq sizə nə lazımdır sualını belə tərəddüdsüz filansız yüzlük mismarla adamın alnına nallamaq üçün gərək bu dünyada çox şeyləri bilməyəsən. Niyə gəlmirsən? Qapıda yenidən görünən Qaragözova bayaq üz gözündə yaranmış qəribə, şıltaq işıq cizgisi ilə qəbul otağındakı adi gərginliyi bir an içində dağıdaraq o cürdə yumşaq səslə ondan soruşdu. Qızların ikisi də yerindən sıçrayıb qalxdılar. O, qapıya tərəf addımladı və fikirləşdi ki, ağacların arası ilə getdiyi yolda, arxadakı adamların arasında, hətta ağacların adi düzümündə, duruşunda da onun görüb yadda saxlaması vacib olan kiçik şeylər vardı. Amma həmin kiçik şeyləri onu nə görə bilib, nə də yadda saxlayıb. Həyatda isə tamam başqa cür alınırdı. Budur, o, Qaragözovanın arxasınca geniş kabinetin uzaq küncündəki qara stola doğru gedə-gedə yumşaq tabanlar üstündə bir cüt incə topuqdan başlayan yaraşıqlı qadın ayaqlarını, kəsiyi enli qırçınla örtülmüş bozumtul yubqanın beldə narıncı, xeyli gen üslubda tikilmiş bluzla qovuşmasının təzadını, altdan paralon çiyindiklərin azacıq enlədib sərtləşdirdiyi zərif qadın kürəyinin asudəliyini və bu asudəliyin sərhədləri önündə ciddi xət boyu şıltaqlıqla titrəşən qapqara dümdüz saçların nizamını görür və başa düşür ki, Qaragözova üçün bu geyimdə dodağını hansı rənglən boyamağın özü də çox vacib zövq əlamətidir. Kobudluq və tərbiyəsizlik. Stolun arxasında öz yerini tutandan sonra Qaragözova yataqxana həyətində baş tutmayan görüşə görə onu qınayaraq ucadan dedi. Hərçənd ki, səsinin intonasiyası və baxışları ilə Qaragözova dediklərini bir o qədər də ürəkdən təsdiq eləmirdi və əli ilə ona oturmağa yer göstərirdi. Həyatda hər şey olur. O isə oturmurdu. Köhnə tanışının nəyə işarə etdiyində başa düşürdü. Tənbehi də ürəyinin dərinliyinə buraxmırdı. Bir dostum özünə təskinlik vermək üçün həmişə deyir ki, qul xatasız olmaz, a kərəmsiz. Mənim isə bu zərb məsəldəki sözlərin hamısından zəhləm gedir, hətta olmaz sözündən də. Bəlkə sən quldarlığı bir ictimai farmasiya kimi tarixdə də inkar eləmək fikrindəsən. Qaragözova onun eyhamını tez başa düşdüyündən həvəsə gəldi. Onun müasir insanlara tətbiq olunduğunu görəndə o haqda düşünməmək olmur. Bəs müasir spartakçılığın aqibəti haqqında necə? Düşünmək olur, yoxsa yox? Sənin belə azadlıq pərvər olduğunu mən bilmirdim. O lazım olan sözü kifayət qədər aydın vurğu ilə deməklə söhbəti yekunlaşdırıb gəlişinin məqsədini izah eləmək istədi. Ancaq Qaragözova qadın idi. Vəzifəli qadın idi. Üstəlik də gözəl qadın idi. Və belə çıxırdı ki, ürəyindəki incə hisslərin üstündə daim ayıq-sayıq, silahlı qarovulçu kimi dayanmış ictimai-siyasi ehtirasını
soyutmayınca el çekmeyecek. En büyük azadlık dövlətsizlikdi, Qaragözova dedi. Dünyanın her hansı bir ölkəsində dövlətsizlik bərqərar olubmu? Deməli, azadlık dövlətin, dövlətçiliyin qudret miqyasına uyğun olmalıdır. Gördün mü, sənin dostların azadlığın qabağındakı 100 illik bəndləri birdən yıxdılar. Sel gəldi, özləri qarışıq, hamını burada apardı. İndi get, bağın başından emmiş qaçqın statuslu çobanla, cəhrəçi arvada Madam Butterfly'in Ariozosunu oxu görüm, başa düşəcək? Güya dağın başında olanda başa düşürdü. Qaragözova köhnə tanışının oturmaq istəmədiyini görüb, özü də yerindən qalxdı və onun qoluna girib pəncərə önündəki uzun müşavirə stoluna tərəf apardı. Sən niyə başa düşmürsən, İsmail? Xeyli aşağı, biraz da yorğun və təəssüflü səslə dedi. Onun öz mahnısı var. Dağlar, bağlar, çağlar. Sənin oxuduğun mahnı biraz başqa cürdü. Necə izah edeyim sənə? Sən mahiyyət etibarilə folklor səviyyəsində işləyirsən. Burada kifayət qədər dəqiq, sərt sərhəd var. O səni qiymətləndirə bilməz. Deməli, yaşada da bilməz. Əksinə, məhv eləyər. Heç uf da deməz. Sənin qolundan tutub qaldırırlar. Sən də üstündə oturduğun budaqları baltalayıb, yuvarlanırsan aşağı ki, incəsənət xalqa məxsusdur. Cəfəngiyyat. Bütün bunlar çoxdan, dəfələrlə keçilmiş yollardı. O, Qaragözovanın bu ayıq, hər dəqiqə öz həyat həqiqətini sərtliklə təsdiq eləyən soyuq mülahizələrinin içində üşüdü. Həyatın bu müstəvisini o çoxdan tərk eləyib, haralarasa, xeyli uzaqlara getmişdi. Ona elə gəlmişdi ki, o getdikcə arxada qalmış həyat da, insanlar da dəyişməyə bilməz. Bu yolda, ağacların, adamların arası ilə gedən yolda o özünü son illər xüsusilə tənha görmüşdü. Amma qorxmamışdı. Ona elə gəlirdi ki, hər kəs özünün irəli gedişi ilə arxadakıları zərrə qədər də olsa dəyişə bilər. Ondan əvvəl bu yolu nə qədər adamlar getmişdi. Ancaq belə çıxırdı ki, heç nə dəyişməyib. Hətta dəyişsəydi belə, o geri qayıtmaq haqqında düşünməyə özündə nəinki həvəs, heç güc də görmürdü. Bütün bunlar mənim üçün mənasızdır, Nailə xanım. O ağır stulu sıradan zorla dartıb çıxara-çıxara dedi və əyləşdi. Çünki onlar çox real həqiqətlərdir. Əgər musiqini padişahın fərmanı ilə tornaçı dəzgahında yonub hazırlamaq mümkün olsaydı, mən bəlkə də bu elementar həqiqətlərə sitayiş eləyə bilərdim. Ancaq dünya biraz başqa cür qurulub. Onu nə sən qurmusan, nə də mən. Məsələn, sən bunu, o əl atıb cibindəki qızıllardan bir ovuc çıxartdı və yumruğunu stolun taxtasına sıxıb barmaqlarını yavaş-yavaş araladı. Qızıl sikkələr boğmalanıb haldan salınmış canlı kimi qap-qara taxtanın üstündə tez sakitləşdilər. Sonra o bir ovuc da torbadan çıxarıb sikkələrin üstünə döktü. Sən bunların bura gəlib çıxmasını təsadüfən başqa bir şey adlandıra bilməzsən. Amma mənim möcüzəm ondadır ki, mən nə zərurətə, nə də təsadüfə inanıram. Hər şey necə olmalıdırsa, elə də olur. Başqa cür olmur. Ah, fatalist! Qaragözova qarinələrin zülmətindən sonra nəhayət günəş işığında bütün gözəlliyini nümayiş elətdirmək məqamına yetişmiş xoşbəxt zikkələr kimi gülümsündü, stul çəkib oturdu və yumşaq dizlərinin onun kirli şalvarı altındakı ayağına necə sıxıldığının fərqinə varmadan barmağının ucunu balaca qızıl komasına toxundurdu. Sən əminsənmi ki, bunlar həqiqi qızıldandı? Qaragözova soruşdu. Bunlar heç. O bir neçə Rus və İran sikkəsini göstərərək dedi. Qiymətləri məlumdur. Ancaq bunlar, o başqa sikkələrdən xeyli qara görünən zədəli pullardan bir neçəsini seçib dedi. 15-ci əsrin puludur. Muzeylikdir. Sən ərəb əlifbasını oxuya bilirsən? Qaragözova sikkələrdən bir neçəsini ovcunun içində ehtiyatla tutub, onlara maraqla baxa-baxa soruşdu. A, çört yivuz nait.
o dedi ve ayağa qalxdı. Mənə hələ də elə gəlir ki, bütün bunlar yuxudur. Mən bunları sənə ona görə gətirdim ki, hökumətdə tanıdığım, inandığım yeganə adamsan. O qaçqınlara gün ağlamaq lazımdır. Mən bu haqda generala məruzə eləməliyəm. Xeyli fikirləşəndən sonra Qaragözova pəncərədən görünən dənizin ləpəli sifətindəki saysız hesabsız gümüşü təbəssüm sayrışmalarına baxa-baxa dedi. Bəlkə də bunların mənşəyini soruşmaq lazım deyil, ancaq mən əminəm ki, sən bunları hardansa oğurlamamsan. Qaragözova bu sualı verdi, barmaqlarını kilidləyib, döşəmədəki xalçanın naxışlarına baxdı və onun çiyini üstündə təzəcə ütülənmiş qara pərdə ətəyi kimi səssizcə ayrılan saçlarının arasında nazik zəncir sapının isti qızılı parıldısı bərq vurdu. Bu, əlbəttə, çox maraqlı bir hekayət idi. Ancaq o qızılın tapılma tarixçəsini nədənsə indi də səksəkə dolu narahatçılıqla danışmağa başladı. Elə bil, tapdığının əvəzində iki qat itirdiyinin peşmançılığını bəri başdan çəkirdi. Ona görə də əvvəlcədən qeyd elədi ki, belə var dövlətlə bağlı fövrü xoşbəxtliklərin arxasında o həmişə ondan da böyük faciələrin dayandığından qorxub. Çünki əks təqdirdə o dəmirlər bir elə yolu o cür təhlükələrdən soğuşa-soğuşa mənim yataxana otağıma qədər sağ-salamat gəlib çıxa bilməzdi, o dedi. O cəbini dəhlizdən otağına necə keçirdiyini, ötən aylar ərzində ondan bircə dənə də olsun aydın söz eşitmədiyini və cəbinin həmişə ona baxanda gözlərində vuruşdurduğu yarımçıq etibar və şübhənin səbəbini yalnız sırıqlının sirri açılandan sonra başa düşdüyünü dedi. Hə, onun xırdacı gözləri mənim də yadımdadır. Qaragözova başını tərpədərək astaca dedi. Ancaq məni onun iyi birdən səni görəndən sonra qəflətən vurdu. Bir dəfə uşaq vaxtı mən firmada yanğın görmüşəm. Qoyunlar yanmışdı. Həmin iyi yadıma düşdü. Cəmaatın içində burnumu tuta bilmədim. Hirsimdən sənin üstünə o cür qışqırdım. Sonra o cəbinin dəfnini, uşağın səhər onu oyatmadan çıxıb cəfiyə getməsini, hətta qızılların təqdimatı ilə bağlı yuxusunun zəngin boyalı təfsilatını da Qaragözovaya danışdı. Qaragözova bu nağılı axıra qədər dinməzcə dinləyəndən sonra qalxıb otaqda yazışdı və birdən onun gözlərinin içinə baxa-baxa dedi. Belə çıxır ki, sən bu sikkələrin antikvarlığını da həmin yuxunla müəyyənləşdirmisən, hə? O çiyinini çəkdi, heç nə demədi. Qaragözova qızılları əli ilə stolun üstündən süpürüb, arxa otaqdan gətirdiyi billur vaza tökdü, qiymətli şüşə ilə qiymətli metalın qarışıq, şən cingiltisi xeyli müddət işıqlı havadan asılı qaldı və ona elə gəldi ki, bugün kabinetə girən hər kəs o cingiltini mütləq eşidib, yenidən arxadakı istirahət otağına qayıtmış qızılların qəribə taliyi ilə maraqlanacaq. İndi bunu yoxlayarıq. Qaragözova əlindəki qara sikkədən gözünü çəkmədən dedi və həmişəki iti yerişlə stolun arxasına keçib, daxili telefonla işçilərindən hansısa Ədalət müəllimi yanına çağırdı. Və Ədalət müəllim sikkənin üstündə ən böyük hərflərlə yazılmış ilk sözü əvvəlcə həmd, sonra asanlıqla Mahmud, daha sonra isə Abəd, nəhayət tam əminliklə Mahmudabad kimi oxuyub qutaranda, o özündən asılı olmadan yumşaq kreslonun üstünə çöktü. Alnı tər bastı, gözləri qaraldı. Ədalət müəllimin sikkə üzərində daha nə oxuduğunu eşitmədi. Bu qaranlıqda çılpaq, sarı dağların arası ilə bir-birindən eyni məsafədə aralı 10 bölükdən ibarət sıravi qoşunu Qara Yusifin ölümündən dərhal sonra Ərzincan altına yenidən soxulmuş Rum bucağını kəsməyə gedirdi. Qoşunun birinci atlısı qırmızı qurşaqlı Şeşabıx minbaşı idi və bilirdi ki, onun özünü də hər bir atlısı kimi bu yolundan geri heç ölüm də qaytarmayacaq. Əmir elə idi. Qayıtmamaq. Dağların əjdaha ağzı günəşi yavaş-yavaş udurdu. Yalnız qarşıdakı uzaq zirvələrin bir neçəsində sarı yanğın alovunun kiçik zəmiləri görünürdü. Qartallar qoşunun onlar üçün qoyub gedəcəyi çərləmiş atların yıxılmasını səbirlə gözləyə-gözləyə öz
yüksekliklerini bir an bile nezaretsiz koymadan süzürdüler. 816. yıl. Edalet müəllim gedəndən sonra Qaragözova tırnağının ucu ilə güyə millət deyi sikkənin ardınca dedi və enən pulu güclə tutub ona yaxınlaşdı. Bu yəqin İslam aləminin buraxdığı ilk pullardandı. 816 Hicri tarixidir. O muzuldandı. Onun üstünə 597 ildə gəlsən, miladi tarixi ilə 1416-cı il olar. Türkün ən gözəl dövrlərinin puludur. Hə. Yusuf Noyon dedi. Qaragözova razılaşdı. O yerindən qalxıb, ağırlaşmış bədənini burdan necə aparmağın qayğısı altında söz aldı. Mən gedim, dedi. Mən onları, Qaragözova baş barmağı ilə arxaya işarə eləyərək dedi, Qozbanka verəcəm. Qaçqınlara kifayət qədər pul ayrılıb. Əlavə də beynəlxalq təşkilatlar humanitar yardım göndərir. Sən narahat olma, bunları isə şəxsən özünə. Başını azacıq tərpədib, qaşları ilə hara lazımdırsa ora işarə elədi. O da ya muzeyə göndərəcək, ya Qozbanka. Qaragözova dodağını çeyniyə-çeyniyə daha nəsə demək istədi, ancaq kök sötürüb susdu. Mənim haqqımda orada heç nə demə. İndi onun başı daha ciddi məsələlərə qarışıb. Eybi yox, mən biraz gözləyərəm. Lazım deyil. Heç nə demə. Bəlkə də bir məmur kimi susmağa gücüm çatacaq. Qaragözova güldü. Amma bir qadın kimi? Söz vermirəm. Axı mən qadınam. Qaragözova dolu sinəsini irəli verib, onun boyu bərabərində şəkil çəkdirilmiş kimi başını dik tutdu. Yadından çıxmayıb. Sən qadınsan. O üzünü çevirərək astaca dedi. Özü də çox köpək oğlu qadınsan. Qaragözova qəhqəhə ilə güldü. Sonra əlini onun çiyninə qoyub gözlərinə baxa-baxa. Mənim üçün bir şey yaz. Zarafatla xahiş elədi. Bilsən necə, təxminən şah qızı Turandotun operası kimi. O başını hərlədi və dinməzcə gedib sıradan çıxarılmış iki üz-üzə stuldan birində əyləşdi. Mənim indiyə qədər yazdıqlarımın hamısını sən özünə aid eləyə bilərsən, nəhayət dedi. Ən xoşuna gəlsə, indisə mən işləyə bilmirəm. O tövlədə əlbəttə işləyə bilməzsən. Orada işləmək olar? Yox, tövlə başlıca məsələ deyil, Nailə. Mən neçə aylardır ki, yarasını yalayan heyvan kimi gəzirəm. Heç bilmirəm, bu yara nə vaxtsa sağalacaq, yoxsa yox. Gut medicamenti non sanat ferrum sanat. Fuot ferrum non sanat. Ignis sanat. Ignis non sanat. Mors sanat. Qaragözova əzbər dedi və əlavə elədi. Hippokratın bu sözlərini mən nə vaxtsa jurnalist gündəliyimə yazmışdım. İndi həm də yaddaşımı yoxlamaq istədim. Mənası budur ki, dərmanın sağaltmadığını dəmir, dəmirin sağaltmadığını od, odun sağaltmadığını ölüm sağaldır. Seç, hansı lazımdır, təşkil eləyək. Təki sağal. Köhnə təklifdir. Ancaq bütün faciə bundadır ki, mən artıq kükrəməyə başlamış 21-ci əsrin adamı, 100 illər bundan əvvəl yaşanmış ehtirasın təkrarını özüm üçün də, başqaları üçün də maraqsız sayıram Nailə. Məsələ bundadır. İnsan 100 il əvvəl də çörək yiyib, su içirdi, paltar giyirdi, nə bilim, müharibə eləyirdi, dövlət qururdu, nəsil artırırdı, indi də onunla məşğuldur. 100 illər sonra da bununla məşğul olacaq. Onda biz hamımız indidən yıxılaq olək ki, bütün bunlar keçmişlərin təkrarıdır. Sənin heç olmasa xəyalən yeni, biraz fərqli dünya qurmaq imkanın var. Bəs biz bədbəxtlər, bu qaçqın köçkünümüzlə daş dövrünün primitiv ehtirasları çərçivəsində çarpışa-çarpışa neyniyək? O birdən yerindən qalxıb Qaragözovaya yaxınlaşdı. Bura bax, dedi. Qaçqın dedin,
tamam yadımdan çıxmışdı. Bir qaçqın uşaq var, xəstədir. Onu müalicə elətdirməyə anasının pulu yoxdur. Zəng elə tapşır ki, onunla məşğul olsunlar. Kimə, hara, nə deyim? Qaragözova stolun arxasına tərəf addımladı. Nədir xəstəliyi? Adı, familiyası? Rahiddir. Adı Mürşüd, familiyasını bilmirəm. Qaragözova gerbli telefonu ilə iki dəqiqəyə məsələni həll elədi. Sonra da onun üzünə baxa-baxa. Görürsənmi? Dedi. Ölülər haqqında yox, dirlər haqqında düşünəndə yaşamaq da, işləmək də maraqlı olur. Geniş, mərmər pilləkənləri düşə-düşə ona elə gəlirdi ki, qalın divarların, şəbəkəli pəncərələrin arxasındakı şəhərin təkcə sifətində yox, bütün əl çatmaz künc-bucaqlarında, qaranlıqlarında da nələrsə dəyişir. O özünü bu dəyişikliyi qarşılamağa, mümkünlüyündən də artıq isti və işıqla, dolğunluqla qəbul eləməyə hazırlaşmaq üçün liftin son mərtəbiyə, balaca təmirə aparılmasından istifadə edərək, pilləkənlərlə rahatça aşağı düşürdü və qarşısına çıxan, heç zaman fikir vermədiyi adamların yad üzünə hərdən elə qəribə diqqətlə və maraqla baxırdı ki, onlardan bəziləri ona hətta salam verib keçməyi də münasib sayırdı.